Hayat onunla. Güva bilmirdi ki ya, Cəfəri içəridə sağ qoymayacaqlar. Niyə bilmirdi ki? Bizim hamımızdan gözəl bilirdi, hamımızdan yaxşı bilirdi. Bircə kəlmə söz demək lazım idi, bir dancı hərəkət eləmək lazım idi. O götürüb telefonu bir nəfərə bir dənə zəng eləmək lazım idi. Ki, ay kişi, belədir. Qanun var. Sən inanırsan ki, o öləndə də onun son sözüdür. Qanun var olacaq. Amma biraz da belə davam eləsin. O öləndə nəinki onun son sözünü eşitməyə ya, heç gözün bağlamağa yan yörəsində bir nəfər olmayacaq. Meydi də evdən eşitləyən axıma belə qalacaq ortalıqda. Qanun var. Biz də bilirik də qanun var. Bu həyatda bir var yazılmış qanunlar, bir də var yazılmamış qanunlar. İndi kimdir qanun sayan? Cəmaat elə işlər çevirir, adam işləndə dodağı çuxluyur. Bircə dəfə quru müqəddəsliyindən əl çəkmədi bu adam. Ədalət deyə hamımızı qəbrə qoydu. Amma o evdən nahaq çıxdın. O evdə sənin də haqqın var. Mən o evdə qala bilməzdim, Ebay. Cəfər bir dəqiqə ağlımdan çıxmır. Mən Allahın qabağında nə boyda günah işləmişəm ki, mən başıma belə iş gəldi. Yaxşı elədin, ata evinə gəldin. Mən bir də şəhərə qayıtmayacaq. Aytən də bir aydan çoxdur, dərsə getmir. Hələ burada qalarıq, ata evimizdə. Ciddi sən sən. Yəni o boyda evi, eşiyi, farı, dövləti, ən əsası o boyda rahatçılığı, hamısını başın bıraxıb gəlib köçsüz eysən dədəyin uçuq daxmasına. Fikirləşmirsən sən. Nə olsun ki? Biz elə burada böyümüşük də. Problem ondan da. Siz artıq böyümüsünüz. Siz onlar? Fikirləşmirsən bu barədə? Onlar şəhərdə böyüyüblər. O bu havanı görüb götürüblər. Bu kənddə kəsəydi onlar baş çıxa biləcəklər. Heç nə olmaz. Öyrəşərlər. Artıq! Bir, iki, qaçsın, baka qoy, otusu. Bir, iki, qəşək, iki. Yaxşıdır. Sən belə döyüşsən, inan ki, yarışda qabağında duran olmayacaq. İşləyəcəm. Görək də, bu dəvə də qabırqa sınıq biri çıxsa qabağımızda işimiz var da. Başa düşmədim mən. Nəyə başa düşmədin, hə? Sənin getdiyin yolu mən çoxdan qayıdıram, hə? Gəl bura. Gəl. Aprikot dalı, bərkit. Bərkit. Artır. Əyaqlavı, əlləvi düzgün saxla, düzgün. Çənəndə saxla. Mən sənə həmişə deyirəm, bax, solu qabaqda saxla. Sol bilsən nədir? Sənin rəqibdən müdafiəndir. Ay, sağ ol. İştə qəşək. İştə baba elə iştə. Qəşək. Məhəmməd Əli boks haqqında bilsən də nə deyib? Deyir, bütün döyüşlərin 13 saniyə getməlidir. 2 saniyə rəqibə yaxınlaşmağın, 1 saniyə zərbə endirməyin, 10 saniyədə deyir hakimin saymağı. Əgər hədəfə çatmaq istəyirsənsə, hədəfi təyin eləməlisən. Səsə, küyə, qorxuya baxmadan ona yaxınlaşmalısan. Belə boksuların talihi qəribədir. Niyə?
Bax, bu qədər məşq eləyirəm. Birdən çempion olmasam nə olacaq? Sən fiziki gücün, hər şeyin yaxşı ola bilər. Nizam, intizam, hər şey qaydasındadır. Çempion olmadın da olmadın. Bir dənə məqamın çatmış ki, çempion deysən. Amma sən nizam, intizamla məşq eləyirsənsə, vaxtı-vaxtında özü zalda görürsənsə, deməli sən mükəmməl insansın, artıq qalibsən. İnsanlar var yarışlarda, baxırsan gücü var, qüvvəsi var. Fiziki, hər şey yerindədir. Amma problem nədə deyil? Ağılda. Sən əgər ağılın varsa, bil ki, həmşə rəqib üzərində qalib olacaqsan. Çempion olmağın bir yolu var. Yıxılandan sonra qalxıb axıra qədər mübarizə aparmaq. Eynən həyatda da belədir. İndi işlə. Başla. Sürətlə, artır sürətli işlə. Bax belə. Qabağında rəqibindir. Bax, qabağındakı özün də olsa, bax, rəqibindir. Bütün özündə olan boşluqlar elə bir rəqibdə görürsən. İşlə o qaydada işlə. Deyirsən, Şahin hamamda olmasaydı, bu qara basmalar da olmazdı, hə? Psixiatr da təsdiq edib bunu. Güzgüdə nəsə yazıldığı adamın qara basmasında necə yer ala bilər? Ya yanmış saçın qoxusu bunun burnuna necə gələ bilər? Yalan deyib adam. Dərsdən çıxanda bir bisiklə gedməyib, evdə olub. Sonradan gedib. Onda hər şey uyğun gəlir. Rafiq sənəmir üstəmə qısqanırmış. Buna görə evdə tez-tez dava-dalaş olurmuş. Həmin gün nəsə olur? Rafiqin qısqançlığı pik həddə çatır. Ya da xəyanəti təsdiqləyən nəsə olur. Nifrəti o qədər gücdə olur ki, balaca uşaqla qayır. Məsələ burasındadır ki, Rafiq Turalın Rüstəmin oğlu olduğunu fikirləşirdi. Sənəmin telefonundan Rüstəmə göndərdiyi mesajda özü belə yazıb. Yəqin Tural ona mani olmaq istəyib. O da məcbur olub, Tural susturub. Sonra da işi atıblar Rüstəmin boyuna. Amma bir faktı unuturuq biz. Sənəm vuran adam qatil Solaxa. Rüstəm də Solaxaydı. Bu da məhkəmədə Rüstəmin əleyhinə işləyən ən güclü dəlil oldu. Amma Rafiq Solaxaydı. Nə olsun? Rafiq də tülki Rafiqdi axı. Qəsdən Sənəmi sol əlindən vura bilməzdi. Bilsən, yəni Rafiq hər şey əvvəzədən planına gəlir. Bax, Rafiq Rüstəmin sənəm kimi solaxay olduğunu neçə illərdir bilirdi. Bu solaxaylıq bunlarda bir genetik məsələdir. Onda Şahin məktəbdən gəlir, olanları görür. Yaxşı, bəs niyə atasının xeyrinə? Şahid deyilir. İndi burada nə desək, nə danışsa, bu bizim təxminimizdir. Amma Şahin həqiqətən problemli yeni etmə olub. Həmin gün məktəbdə dava eləyib. Hansısa başqa bir uşağın üstündə bıçaq çəkib. Məktəb müdürü deyir ki, böyük bir qalmaqal olub. O, uşağın valideynini güclə yola gətirib ki, polis çağırmasın. Söz verib ki, Şahini məktəbdən çıxardacaq. Deməli, bunun atası sabah getməlidir məktəbə. Həmin gün evdə qətl hadisəsi baş verir. Şahin atasından çox qorxurdu. Rafiq Əzazil valideyn olub. Bunu Rüstəmin də,
bütün başqa qonşuların da ifadələrində görə bilərik. Başa düşdük. Başa düşdük ki, Rafiq qorxudub Şahini. Hədə qorxu gəlib. Amma sorudum Şahin axı bunu kiməsə, deyək ki, nə bilim, qovm əqrəbiyə, ya polisə deyə bilərdi axı həqiqəti. Yox. Hər halda ölənlər özgə deyildi axı. Anasıydı, qardaşıydı. Şahin anasına da, qardaşına da nifrət edirdi. Çünki kiçik qardaşı anasının bütün sevgisini öz üstünə çəkmişdi. Atası ilə olan gərgin münasibətlərində anası heç vaxt onun yanında olmayıb, ona arxa dayanmayıb. Ona görə də o hamıya nifrət eləyirdi. Bir də ola bilər ki, Rafiq anasının əxlaqsızlıq elədiyini Şahinə deyib. Yəni, elə bir yeni yetməni susturmaq üçün bu kifayət eləyir. İndi aydın oldu. Şahinin qısqançlıq paranoyasının kökləri elə o vaxtdan gəlirmiş. Atanın qısqançlığı, özünün qısqançlığı. Aralıqda o qız bada getdi. Rəsmi. Hələ bilmirik, bəlkə nə qədər başqa qurbanlar da var. İnsan psixikası dolaşıq məsələ. Çox. Görəsən, Rafiqin qısqançlığının əsası var idi. Yox. Biz də çörəyi qulağımıza yemirək axı. Rüstəm öz ifadələrində səmimi idi. Onu ən çox bu ittihamla rahat edirdi. Hətta qətlin onun boynuna qoyulmasından da çox. Yəni, o bu damğı ilə yaşamaq istəmirdi. Vəkilindən tələb eləyib ki, analiz götürsünlər və Tural'ın, Rafiqin oğlu olduğunu sübuta gətirsinlər. İndi bilmirəm, bu xəyanət faktını inkar eləməsə də hər halda... Maralıdır. Sonra necə olub ki, bu cür maskalana bilib? İstindakı təcrübəli psixiatrları aldada bilib. O ilk ifadəsində yalan deyib, hə? Amma Şahin doğrudan psixi xəstə olub. O uzun müddət amneziyadan əziyyət çəkib. Bunu həkimi də deyir, əmindir buna. Psixika travmanın ən şiddətli pik halına gələndə beyindəki informasiyaları, hadisələri silib atır. Sadəcə bəzi təfərrüatları silinməyib. Mən də hər şeyi unutmağa yalın biləydim. Kaş. Get tez gələ. Gez qalma, biraz tez elə. Çatırıq, bir şey qalmır. Başqa gedmək istəyən yoxdur ki. Axır zəfə mənlə danışdı, dedi evlənmişəm, Gəncəyə köçmüşəm. Hə,
Başka kim gelmek istiyor? Vaktinde geçsin. Ay Elvin. Elvin. Ay baba. Ya seninle değil hem cevap ver de bana. Sen niye rengin kasık? Ne hastalığa biliyorsun ha sen? Merhaba. Elvin. Hadi. Tezle tez geç çıkar gel tezle. İki saat sen gözün. Gel. Gel oğlum. Geldin sen gel çıkma. Ben bilirim sen niye beni elirsin. Hamza o alçık dedeve göredi de. Kül başına icran göreceği günlerin varmış da ha senin. Ay ava, ay key. Hamzını o dedeme göre elirsen ha. Yoksa be. Ha ne oldu? Fikirleşirsen ki o yarışlarda medal alsan, yarışlarda galip gelsin, deden senden fəxr eləyəcək, onu fikirleşirsen ha. Yoksa be, özür. Qayıdıb xarabasına gələcək, elə fikirləşirsən. Xam xəyallara qapılma bala. Dədən getdi. Qalmışdı. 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 Təzə arvad tapıb özünə başa düş. Təzə arvad. Nə getdirsən işte, nə qalmışdı. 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 Daha bundan sonra sen o da devin yüzüne ilde ayda bir defa görersen, o da görsen. Atam öyle şey eylemez. Akı Zefe benimle danıştı, dedi evlenmişim, genciye köçmüşüm. Bugün sabah sen o deden bir bacıdan kardeşten düzeldir sen için. Getirer sokara gözünün içine. Deden de var akı öyle şeyler, eyleye. Akrız efe benimle danıştı, dedi evlenmişim, genciye köçmüşüm. Əməlli yemirsən, nə yatırsan, dərmanlarını da fərli başlı içmirsən. Eşitmədin həkim nə dedi? Müalicəvi eləməsən xəstəxanaya düşərsən. İçki sakitləşəsən də. Ay tənçoy bir də. Bu nə iş idi düşdük? Bu qız düzəlməkdən geri gedir. Ay tən qızım. Anama nəzarət elə dərmanlarını vaxtında içsin. Gedim sizə yemək hazırlayayım. Thank you.
Sən haqlıymışsan. Bizim yerimizə başqalarını tapıb. Həm də daha yaxşıların. Çıxıram, 2-3 saatı gələcəm, gələrəm, sinə alırsam. Betmoqa, əl çək bizdən. Biz də sənin üçün ölmüşük, eşidirsən? Aytən, mən bir də eşidəmə sən bu adamla danışırsan. Özündən küs. Bir biləm özümü öldürərəm. Bivec övlad. Atamın ölümündə sənin dərində var. Babası sifət, ədalət xəstələri, rədd olunanınız. Hə, Rafiq. Yenə gəldik, görüşdük. Örkən doğanaq məsələsi. Allah kəssin. Boğuluram, əməlim. Vallah boğuluram. Sən başıma gələn hadisələrdən ibrət çıxartmırsan. Ona görə də nakam ölümlər səndən əl çəkmir. Nə istəyirsiniz, əməlim? Bezmişəm, ədəyi. Mən dərdli atayam, ailəsini itirmiş bir bədbəxtəm. Mənim heç kimdən işim yoxdur. Cəfərin qatilinin cəzasız qalacağını düşünürsənsə, yanılırsan. Nə tökərsən aşına söhbətidir, də naçəlnik. Qatil idi, öz də qatillərin içində baş giriyə bilmədi. Buyurun, bu da sizə ədalət. Ədalətin nə olduğunu sən dadacaqsan, arxayın ol, darıxma. Amma sən indi bu dediyin, ədalət deyil, bu haqsızlıq və zülümdür. Bunu bil. Yaxşı, sən deyən olsun. Amma sizin o dediyiniz ədalət, mənim dünyada ən redki rast gəldiyim bir şeydir. Bu dünyada mən iki ədalətli adam tanımışam. Biri anam idi. Biri də böyük qardaşım. Anam dərddən öldü, qardaşımsa erməni gülləsindən. Deyəsəm, üçüncü də sənsən, ana çəlinik. Özündən müqayyət ol. Məni hədələyirsən?
Mən kəfənimi boynuma taxıb gəzən adamam. Estağfurullah, nəçərnik, nə danışırsan? Niyə belə ciddi alırsan mənim sözümü? Yəni, deməyim odur ki, mən kimi prostoy adamlara ədalət göstərməlisən. Mən də bu yaşa gəlmişəm ələm, heç yandan. Ədalət görməmişəm, naçalnik. Gözü kör olana neyi göstərəsən axı, necə görəcəksən? Amma darıxma, gecik tezi var. Görərsən. Məllim, onlar əsas məsələyə keçək. Yaxşı, keçək. ...999 nömrəli iş, mənim ilk işim. O vaxt bütün oxlar Rüstəmi göstərsə də mənim içimdə bir səs mənə pıçıldayırdı ki, burada bir yanlışlıq var. Cavan vaxtı adam rasionallığı, nə bilim, faktları ilahlaşdırır. Amma zaman keçəndən sonra yaş ötür, təcrübə artır və sən intuisiyanın mühümlüyünü, vacibliyini anlayırsan. Neçə ildən sonra Yaşarın ölümü məni psixik xəstəxanaya gətirdi. Və mən Şahinin orada yatdığını öyrəndim. Qüdrətin ailəsi ilə də sən orada tanış olmuşsan, sonra Qüdrətə Rüstəmin ölümünü sifariş vermişsən. Amma sən Rüstəmin sənin Aylövü öldürmədiyini çox gözəl bilirdin. Elə deyil? Bu nağılları hardan uydurmuşsunuz siz? Dəlixanadan. Ağabəy doktoruna görüşdüm axı. Şahinin ruhi halını oradan anladım. Evdə mütəmadi şiddətə məruz qalan, məktəbdə başqalarına bıçaq çəkən, ətrafındakıların hamısını nifrət bəsləyən, sevgisiz böyüyən bir yeniyetmə uşaq. Şeytan əsgəri böyüdürsən sən. Naçalnik, mənim oğlum ölü be. Ona qara yaxmaq sənə nə verəcək? Şahin, evdə sevgi də görürdü, məhəbbət də. Məktəbdə də özünü çox yaxşı aparırdı. Qonşular amma başqa cür danışırlar. Aşıq gördüyün çağırar, Borz Rafiq. Həmin gün, qətl hadisəsi baş verən gün, Şahin məktəbdə dava eləmişdi. Başqa bir məktəb uşağına bıçaq çəkmişdi. Söhbət o qədər böyüyür, o qədər şişir ki, polisə xəbər verilir. Məktəbin direktoru da polisə söz verir və Şahini məktəbdən qovacağından hədələyir. Əzazil atanın övladı üçün bu ölümdən betər bir şeydir. Qorxa-qorxa Şahin gəlir evə və evdə gördüyü hadisə onun taleyini büsbütün deyir. Siz nə danışırsınız, Nə danışırsınız siz? Şahin həmin gün dərsdən çıxıb bir bisiklə getmişdi. Ağabəy həkimin dediyinə görə adamın gördüyü heç nə yadından çıxmır. Mütləq beyninin hansısa bir yerində ilişib qalır. Şahinin də gördükləri onun halüsinasiyalarında, hisslərində daima yaşayırdı, onu təqib eləyirdi. Sən günorta vaxtı xəbərsiz gəlirsən evə. Sənəm hamamda olanda. Qısqanclıq zəminində münaqişə yaranır. Rüstəmin adı hallanır. Bu onsuz da birinci dəfə deyildi. Qonşular hamısı deyirlər ki, dəfələrlə sən hesab eləyərək ki, sən evdə olmayanda sənəm xəbərsiz Rüstəmin yanına qaçır, bu zəmində onu dəfələrlə döymüsən. Bu dəfə yəqin yenə hesab eləmişsən ki, səndən xəbərsiz Rüstəmin yanına qaçmaq istəyir, üstünə gəlmişsən, əsəbləşmişsən, o inkar eləyib, vurub öldürmüsən. Sonra Tural qaçıb gəlib anasını müdafiə eləmək istəyəndə onu da qətlə yetirmişsən. Axı, Turalı Rüstəmin oğlu hesab eləyirdin sən. Baba, bu ağ oldu, naçalnik. Niyə ki? Sən özün Rüstəmə göndərdiyin mesajda bunu görsətmisən. Sonra Şahin evə qayıdır günorta. Sən onu hədələyirsən, susmağa məcbur eləyirsən. Bəlkəm ondan da o yana gedmisən.
Bəlkə ona demirsən ki, sənin anan əxlaqsızdır, buna görə cəzalandırmışam. Onun anasına, qardaşına olan nifrətindən istifadə eləyirsən və 14 yaşında uşaq cinayətkar atasının cinayətinə ortaq olur. Sonra sənəmin telefonundan Rüstəmə mesaj yazırsan, onu evə çağırtdırırsan, sonra Şahini bibisi ilə yollayırsan, çıxıb gözləyirsən. Rüstəm evə gəlir hadisə yerinə, sonra qorxub qaçandan sonra evə qayıdırsan, polisə zəng eləyirsən və məzlum ər, bədbaxt ata rolünü oynamağa başlayırsan. Nə görürsən, elə deyil? Bravo! Möhtəşəm, əla! İnandırım sən ki, incəsənət sferasında olsaydın, ən azı əməkdar artist olardın. Sən də məndən geri qalmazsan, ana çəlləyəm. Belə senarini mələ heç yanında görməmişəm. İkicə məqamı sənin oynadığın personaja yaraşdıra bilmirəm. İkicə məqam. Belə uşaqcasına, naşıcasına bir güzgüyə nəsə yazıb silməyin, bir də sənəmin saçını yandırmağın. Niyə? Niyə elədin onu? Nə saç? Nə danışsın sən? Sənəmin saçını. İşlə başa düşürəm. Hey, artist, rolundan çıxmaq istəmirsən, hə? Qatil olsaydım, çıxardım. Bilmirəm, qısqancdıqdandı, əsəbdəndi, neydəndi, beynin dumanlanıb ya nə, amma bu hoqqabazlığın sənə ələ verdi. Şahinin burnuna daim yanmış saç qoxusu gəlirdi. Güzgüdə də öz əksini görən kimi dəlicəsinə silirdi. Onun bu halları məhz cinayət yerində olduğunu mənə bildirdi. Oradan anladım. Gözləri ilə hadisənin şahidi olmasaydı, halüsinasiyalarında yaşaya bilməzdi bunu. Saçı... Saçı yandı, saçı... Saçı... Tural sənin oğlun idi. DNT analizinin cavabıdır. Baxa bilərsən. Analiz Rüstəmin vəkilinin tələbi ilə götürülüb. Az sonra Rüstəm qətlə yetirildi, ona bir faydası olmadı. İndi bəlkə sənin dərdivə bir dərman oldu. Sənəmin yeganə günahı bilirsən nə idi? Sənə ərə getməyi. Vəssalam. İndi nə olacaq? Heç nə.
bilərsən. Alo, ağabey həkim, Səiddir prokurorluğun müstəntiqi. Sizə bir sualım vardı. Buyurun, yoldaş müstəntiq. Mən bilmək istəyirdim, amneziya solaxaylığı unuttura bilər. Düzü, nə ədəbiyyatda, nə də praktikamda belə bir şeyə rast gəlməmişəm. Solaxaylıq anadan gəlmə xüsusiyyət. Beynin sağ yarım kürəcəyinin dominantlığınla əlaqəlidir. Amneziya beyində bu qədər dəyişiklik eləyə bilmir. Niyə soruşursunuz ki? Mən bilmək istəyirdim. Ola bilər ki, Şahin uşaq vaxtı solaxay olub. Uşaq vaxtı? O elə ümumiyyətlə solaxay idi. Nə? Necə yəni? Necə yəni? Biz buna xüsusi diqqət edirik. Çünki solaxaylıq insanın məxsusi psixik xüsusiyyətlərə sahib olduğunun göstəricisidir. Şahin sağ əlindən yazırdı. Bəlkə sizi budu çaşdıran. Bu da Sovetdən qalma təhsil sisteminin hədiyyəsidir. Hamını məcbur edirlər ki, sağ əlindən yazsın. Şahin edə anadan gəlmə solaxaydı. Hə, inkvizisiya dövründə deyərdilər ki, güya iblis də solaxaydı. Solaxaylar da onun əlaltısıdır. Şahin İranadan gəlmə solaxaydı. Valla, mən də bu uşaqla bacara bilmirəm. Ay Allah, bu niyə belə vəhşilik eləyir axı? Məktəbə gəlim. Mənim ora gəlməyimə nə ehtiyac var? Yaxşı. Sabah atasını göndərərəm. Oldu, sağ olun. Şahin! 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 Yerindədir, güya yatıb.
qorxur, gəlmir. Şahin, sən məni eşitmirsən? Nə gəlin çağırın? Geç çağır. Şahin, dur. Şahin, bilirəm, yanına yatmışsan, dur. Şahin, ana hissədir ya. İndi özü gələcək bura. Heç kimlə işin olmasın, hə? Bu da təzə şeylərdə bıçaq gəzdirirsən üstündən. Day, sevin, məktəbdən qovacaqlar səni. Birinci anlar başladı. Mama uşağı dedi mənə, sonra... Deyir, cəhənnəmə desin. Bıçaqlayacaqsan xalqın uşağını, hə? Görəcək günlərimiz var idi. Qorxutmaq istəyim ki, bir deləməsin. Ona niyə istəyim heç nə danışmır, e? Fürsət təbəncimi sataşır. Başqalarını da üstümə qızışdırır. Bir də bu gün bir sən neyini yiyib? Neyini yiyib? Şalvarımı aşağı çəkib hamının yanında. Biabır oldum. Ana, görsən mi heç kimlə daraşmıram? Dayı, mən bilmirəm. Axşam atan gəlsin. Axşam atan gəlsin, özün danışarsan onunla. Ana, nə olar demə də atayı, xahiş eləm. Sən get də məktəbə. Bir də eləməyəcəm, söz verəm eləməyəcəm. Bəsdir, bəsdir. Bəsdir. Kişiliyin olsun. Get cəhənnəm ol. Get cəhənnəm ol, otağı gözüm görməsin səni. Ana, nə olar, ataya demədi, xahiş eləm. Yalvarıram demə, nə olar. Bezmişəm, bezmişəm. Axırda öldürəcəksiniz məni. Hamınızın əlindən canım qutaracaq. Tural sənin oğlun idi. DNT analizinin cavabıdır. Sənəmin yeganə günahı bilirsən nə idi? Sənə ərə getmək. Vəssalam. Thank you.
Turan! Turan! Şahin! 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 Sen neylemsin? Sen neylemsin? Buna oyun da başımıza getirdi. Şimdi öldürürüm seni. Ha? Sana, sen hele burada geberdin. O Rüstem diye getirdi. Çim getirdi onlara. Troll da bilirdi her şeyi. Ölürdü ondan ötürü. Ne danışırsan ha sen? Ha? Sen evde olmayan da Rüstem gelirdi bize. Hele bilirler yatmışık. Ama ben yatmamıştım. İşledim her şeyi. Şu işler de sen ne uydurursan. Ha? Ne uydurursan. Nasıl yalan edeyim? Ha? Niye demirdin bana? Korktum. İnanmazdım bana. Trolla hediye alırdı. Hele bilirdin bana mı alırdı? Yok, o alırdı o. Ona da yazmasam be. Nöbe senindi. Kime yazmasam onu? O Rüstem üstündü. Aydan Ergeyiz, çöre yadından çıktı. Sen kanı götür. Hediyeni de sana veririm. Ama ben gelmemiş anaya verme yakışı. Gelirim şimdi.
Dada, çox sağ ol. Ana, müəllim məni yenə qaldırmadı. Nə qədər əlimi qaldırıram, mən tərəfə heç baxmıram. Məni heç sevmir, məndən zəhləsi gedir. Uşaqlar da bunu görürlər. Niyə axı? Cümə günü iclasdır. Müəllim dedi ki, sənin anan heç gəlmir. Bu səfər mütləq gəlsin. Ana, bilirsən, sinifdə mənim heç dostum yoxdur. Ancaq mən dərslərimi hamıdan yaxşı oxuyacam. Böyüyəndə atam kimi olacam. Görəcəklər ki, mən də güclüyəm, mən də bacardım. Daha dərsə aytanla getmək istəmirəm. Eşidirsən, ana? İstəyirəm ki, görsünlər, mən tək deyirəm. Mənim anam var, mənim babam var, mənim atam. Ana, mən səni çox istəyirəm. Həm də çox istəyirəm. Nə olar, mənə deyək qoyma. İnsan düşünəndə ki, öləcək, elədiyi əməllərə görə sorğu-sual olunacaq. Bu dünyadan dişi ilə, dırnağı ilə yapışmaz. Bu, əldən ələ keçən dünyaya görə günah eləməyə dəyməz. Biraz mülayim olar, Allahı görə də nəsə eləyər. Sən Allahı uşaqlıqdan axtarar. Tapamdan da. Ya sən Allahın hamı ilə arası var, bir dənə mənlə arası yoxdur. Neynəmişəm buna? İnsanların əsl kimliyinin dəyəri bu dünyada yox, axirətdədir. Peyğəmbərimiz də buyurur. Əgər bu dünyanın Allah yanında ağcaqanadın qanadı boyda dəyəri olsaydı, kafirə də, günahkara da bir qurtum su da verməzdi. Yani hamısı boş şeydir. Hamısı cəfəngiyyətdir, hamısı o slabaqların, qorxaqların uydurmasıdır. Kim bu dünyadan qayıdıb gəlib, nə danışırsan sən, nə boş-boş danışırsan? Bu dünya insanlar üçün, insanlar isə axirət üçün yaradılıb. Ged özünə peşə tap, kişiyim. Bismillahirrahmanirrahim. Yasin. Sallallahu aleyhi və alihi və səlləm Vəl-Qur'anil-Həkim İnnəkə ləminəl-mürsəlin Şəhərdə nə qədər adam var Amma yalnızlığında boğulub Kimi içində fırtınalar Kimi içində qorxu Yaşayırlar daş qəfəsində Kimilər ümidlərində boğulub Sönülüdü üzdə təbəssümlər Bu şəhərdə kimsə yoxdur Şəhərdə nə qədər adam var Amma yalnızlığında boğulub Kimi içində fırtınalar Kimi içində qorxu Yaşayırlar daş qəfəsində Kimilər ümidlərində boğulub Sönüldü üzdə təbəssümlər Bu şəhərdə kimsə yoxdur Bu həyat necə bir drama Sığışıb bir neçə plana Bizi böyüdüblər, sonra biz böyüdürük, kimisə bu beləcə fırlanır Anlamırıq hələ də bu tələni
İndi ayrı bir dərdi var hərənin. Kim doğru, kim səhv yetişib bilmirəm. Ailədir məncə o hər şeyin təməli. Mentalitet adına neçə dənə qətil. Mənə birini gətirin deyim günahsızı qətil. Bu şəhərdə indi bu zəhərlər dolu. Yaralı yeridir bu da qara cəmiyyətin. Diyon asas bin öyrələrin. Elə üzərinə axı uca binalar çoxlu. Sayımız var kağız üstündə ama bu şəhərdə kimsə yoxdur. Şəhərdə nə qədər adam var ama yalnızlığında boğulu. Kimi içində fırtınalar, kimi içində qorxu. Yaşayırlar daş qəfəsində, kimilər ümidlərində boğulu. Sönüldü üzdə təbəssümlər, bu şəhərdə kimsə yoxdur. Şəhərdə nə qədər adam var ama yalnızlığında boğulu. Kimi içində fırtınalar, kimi içində qorxu. Yaşayırlar daş qəfəsində, kimilər ümidlərində boğulu. Sönüldü üzdə təbəssümlər, bu şəhərdə kimsə yoxdur. Bu bataqlıqdan necə qurtula? Düşünək məncə onu gəl bir. Çıxır həyatından onu bir-bir. 11-i gedir geri onu gəlmir. Bu şəhər pul çedir elə hamısını edilən ümidləri sonu gəlmir. İndi mətbəxtə düzələn o saadətlər daha boş qabda süfrəyə dolu gəlmir. Şəhərdə nə qədər adam var ama yalnızlığında boğulu. Kimi içində fırtınalar, kimi içində qorxu. Yaşayırlar daş qəfəsində, kimilər ümidlərində boğulu. Sönüldü üzdə təbəssümlər, bu şəhərdə kimsə yoxdur.